Azərbaycanda torpaqların bütün növ tullantılarla çirkləndirilməsinə görə cərimə tətbiq olunacaq. Bununla bağlı Milli Məclisin bu gün keçirilən iclasında İnzibati xətalar məcəlləsinə dəyişiklik layihəsi birinci oxunuşda müzakirəyə çıxarıldı. Əgər hazırda torpaqların yalnız istehsalat və məişət tullantıları ilə çirkləndirilməsinə görə cərmələr nəzərdə tutulursa, təklif olunan dəyişikliklə bütün növ tullantılarla çirkləndirməyə, o cümlədən kimyəvi çirkab suları ilə çirkləndirməyə, bakterial, parazitik və zərərli karantin orqanizmləri ilə yoluxdurmaya görə fiziki şəxslər 500-800 manat, vəzifəli şəxslər 2000-2500 manat, hüquqi şəxslər isə 7500-10000 manat cərimə ödəməli olacaqlar. Dəyişiklik layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.